Gəncədə yaşayış evində yanğın baş verib. Hadisə Gülüstan yaşayış massivində Kəlbəcərdən olan məcburi köçkün 78 yaşlı köçəri Ağalarova məxsus evdə qeyd alınıb. Əraziyə Gəncə şəhər, Nizami rayon və Göygöl rayon dövlət yanğına mühafizə hissələrinin hər birindən 2 briqada olmaqla ümumilikdə 4 yanğın söndürmə briqadası cəlb olunub. Sahəsi 110 kvadrat metr olan 4 otaqlı tikilinin 20 kvadrat metrlik bir otağının tavanı 10 kvadrat metr sayda və içərisindəki əşyalar yanıb. Alovun genişlənməsinin qarşısı alınıb. İlki məlumata görə yanğını ev sahibinin ruhi əsəb xəstəsi olan oğlu Ceyhun Ağalarov törədib. Hadisədən həyəcanlanan evin xanımı Fatma Əşrəfovaya tibbi yardım göstərilib.